Salam, Kanal 3 Neflində xəbərləri baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Məmməd İbrahimin məhkəməsi keçirilib. Qarabağ Komitəsi yeni miting təyin etdi. 143 manata normal bir ay yaşamaq olar. Hadı Rəcəbli. Gürcüstanda seçki nəticələri açıqlandı. Noyabrın 28-də Suraxanı rayon məhkəməsində hakim Ceyhun Qədimovun sədrliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrinin müşaviri Məmməd İbrahimin cinayəti işi üzrə məhkəmə prosesi keçirilib. Noyabrın 28-də Suraxanı rayon məhkəməsində hakim Ceyhun Qədimovun sədrliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müşaviri Məmməd İbrahimin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Məhkəmə prosesində Məmməd İbrahimin özü və vəkilləri Cavad Cavadov, Nazim Musayev, dövlət ittihamçısı Elşən Məmmədov da iştirak ediblər. Qeyd edək ki, məhkəmə zalına məhdud sayda insanlar buraxılıb. Məhkəmədən buna səbəb kimi zalda yerin olmadığını bildiriblər. Vəkil Cavad Cavadov məhkəmə baxışına audio-video ilə çəkilişə icazə verilməsini Məmməd İbrahimin vəkilləri ilə birgə əyləşməsi üçün vəsadət verib. Hakim vəsadətlərinin təmin edilmədiyini elan etdikdən sonra işə mahiyyəti üzrə baxılmasını bildirib. Daha sonra Məmməd İbrahim sərbəst ifadə verib. Stat. Saat təxminən 14:00 olardı. Adımı elan edib çağırdılar. Getdim. Dedilər ki, yoxlama olacaq. Başdan yoxlaya-yoxlaya gəlirdilər. Mənim yerimi də yoxlayan Mehman Əkbərov adlı bir əməkdaş idi. Gördüm, Mehman çox həyəcanlıdır, əlləri əsirdi. Artıq nə baş verəcəyini təxmin edirdim və sonradan da yanılmadığını gördüm. Məhkəmə növbəti prosesin 10 dekabr saat 10:00-a təyin olunduğunu elan edib. Məhkəmədə özünü dindirdilər, bir də rəşimlər vəsatətlər verdi. Şahidlər dindirmək üçün qaldığını gördüm, şahidlər dindirdilər. Yəni, bu həbsxanda baş verən bıçaq məsələsi ilə bağlı, yatağından qısa tapılması ilə bağlı. Orada məhsələn işçilərdir, 5 nəfər şahiddir. Xatırladaq ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin həbsdə olan müşaviri 2015-ci il sentyabrın 30-da həbs edilib. 3 il azadlıqdan məhrum edilən Məmməd İbrahim barəsində azadlığa çıxmağına bir gün qalmış yeni ittihamla 2 aylıq həbs qətimkan tədbiri seçilib. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsi buna səbəb kimi axtarış-baxış tədbiri keçirilərkən Məmməd İbrahimin yastığının altından kəsici-deşici alətin tapılmasını bildirib. Qarabağ Komitəsinin növbəti toplantısı keçirilib. Toplantıda dekabrın 15-də növbəti mitingin keçirilməsi haqda qərar qəbul edilib. Qarabağ Komitəsinin növbəti toplantısı keçirilib. Qurumdan bildirilib ki, toplantıda öncə təşkilati məsələlər baxılıb. Şaiq Süleymanov, Fikrət Cəfəroğlu, Aydın Caniyev, Nazim Quliyev, Rüfət Hacıbəyli və Cəfər Baxış yekdilliklə Qarabağ Komitəsinə üzv seçiliblər. İclasda digər gündəm məsələlər də müzakirə olunub. İlham İsmayılın sədrliyi ilə keçirilən gərgin və ciddi müzakirələrdə Qarabağ Komitəsinin qarşıdakı müddət üçün fəaliyyət proqramı müzakirə olunub və müzakirələrdə Əvəz Zeynallı, Tural Abbaslı, Akif Nağa, Rövşən Məmmədli, Pəna Hüseyn, Əhməd Məmmədli, Mir Mahmud Mirələmoğlu, Sahib Kərimli, Sahib Mirzəyev, Rəşad Əli və digərləri bu və ya digər məsələlər ətrafında fikirlərini bildiriblər. Qarabağ Komitəsi 22 nəfər lehinə, 4 nəfər əleyhinə, 2 nəfər isə bir tərəf olmaqla dekabrın 15-nə yenidən miting təyin edib. Mitingin Bakı şəhərində məhsul stadionunda saat 15:00-dan 17:00-dək Qarabağa azadlıq, işğala son şüarları ilə keçirilməsi qərar alınıb. Hadı Rəcəbli yenə dilinin bəlasına düşüb. O, Milli Məclisin iclasında çıxış edərkən 143 manata bir ay normal yaşamağın mümkün olduğunu bildirib. Gələn il yaşayış minimumu 143 manat səviyyəsində müəyyən edilib. Hesab edirəm ki, bu normal rəqəmdir. Bu dəyişikliklə 17 min ailə üçün yenidən ünvanlı yardım almam imkanı yaranacaq. Bunu Milli Məclisin iclasında yaşayış minimumu və ehtiyac meyarı haqqında qanun layihələri müzakirəsi zamanı deputat Hadı Rəcəbli deyib. Qanun layihələri haqqında deputatlara Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadı Rəcəbli məlumat verib. O, 143 manata bir ay normal yaşamağın mümkün olduğunu da bildirib. Hadı Rəcəbli bildirib ki, yaşayış minimumu həm də ünvanın sosial yardımın müəyyən edilməsi üçün əsas təşkil edir. Sabiq Müdafiə Naziri Səfər Əbiyevin işdən çıxarılan oğlu Roman Əbiyev Azərbaycanı tərk edir. Deyilənə görə keçmiş nazirin oğlu Çexiyaya köçəcək. Vəzifəsindən öz xahişi ilə çıxma səbəbinin də elə bu olduğu bildirilir.
Sabiq Müdafiə Naziri Səfər Əbiyevin işdən çıxarılan oğlu Roman Əbiyev Azərbaycanı tərk etdi. Deyilənlərə görə, keçmiş nazirin oğlu Çexiyaya köçəcək. Vəzifədən öz xahişi ilə çıxması da xaricə köçməsi ilə əlaqədardır. Qeyd edək ki, Səfər Əbiyev vəzifəsindən çıxarılandan 2 il sonra onun Çexiya vətəndaşlığı alması xəbəri yayılmışdı. Bildirilirdi ki, sabiq nazirin ikili vətəndaşlığı var. O, Azərbaycanla bərabər Çexiya vətəndaşlığı da alıb. Həmin günlərdə Çexiyada yaşayan Azərbaycanlı Zamiq Məmmədli də Facebook səhifəsində bu məlumatı paylaşıb və sabiq nazirlə bir ölkənin vətəndaşı olduqlarını qeyd edib. Səfər Əbiyevin istifaya göndərildiyi ilk günlərdə ölkəni bir dəfəlik tərk etməsi haqda xəbərlər də yayılmışdı, ancaq məlumatların heç biri təsdiqlənmədi və Səfər Əbiyev tərəfindən bir mənalı təkzib olundu. Bununla belə, keçmiş nazir Çexiyada olması xəbərini də təkzib etməmişdi, sadəcə ölkədən həmişəlik getmədiyini açıqlamışdı. Xatırladaq ki, 1995-ci ildən Azərbaycan Respublikasının Müdafiə Naziri vəzifəsində çalışan Səfər Əbiyev 22 dekabr 2013-cü ildə Prezidentin sərəncamı ilə vəzifədən azad edilib. Roman Əliyev isə 2011-ci ildə Baş Prokuror Zakir Qaralov Xəzər rayon prokuroru Fəxri Ələsgərovun köməkçisi vəzifəsinə təyin edib. Bundan əvvəl isə Roman Əliyev Xəzər rayon prokurorluğunda müfəttiş olub. O, bir neçə gün əvvəl öz xahişi ilə tutduğu vəzifədən azad edilib. Gürcüstanın yeni prezidenti məlum oldu. Gürcü arzusu Demokratik Gürcüstan Partiyasını dəstəklədiyi Salome Zurabaşvili qalib gəldi. Gürcüstanda keçirilən prezident seçkilərində bültenlərin 98,76% sayılıb. Gürcüstanın Mərkəzi Seçki Komissiyasının açıqladığı məlumata görə, seçki dairələrinin əksəriyyətində hakim Gürcü arzusu Demokratik Gürcüstan Partiyasının dəstəklədiyi Salome Zurabaşvili qalib gəlib. Belə ki, o 59,61% səs toplayıb. Vahid Milli Hərəkat Partiyasının və Güc Birlikdədir müxalifət blokunun dəstəklədiyi Qriqol Vaşadze isə 40,39% səs toplayıb. Konstitusiyaya uyğun olaraq Salome Zurabaşvilinin and içmə mərasimi dekabrın 16-sında olacaq. Bu saatda olan xəbərlər bu qədər. Sağ olun.